Salam, hər vaxt xeyir olsun, əziz kanal izləyiciləri. Xırdalan şəhərində avtobus dayanacağının 3 metr içəridə belə bir 4 otaqlı həyət evi satılır. Biz hazırda evin içərisindəyik. 2 mərtəbəlidir. Birinci mərtəbədə 2 otaqdır. İkinci mərtəbədə hardasa 2 otaq, sanitar qovşağı, bir də mətbəxidir. Bu qonaq otağıdır. Ev iki daşdan tikilib. Bu yataq otağıdır. Biz qalxırıq birinci mərtəbəyə. Döşəməsi laminatdır və mətbəxidir. Bu qonaq otağıdır. Kombi yerləri qoyulur. Sanitar qovşağıdır. Bu da uşaq otağıdır. Darvazasıdır. Həyətin trapı var. Ağ daşla həyət döşənib. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.